Gəncə şəhər mərkəzində yerləşən bu yataqxana keçmiş Sovet dövründə tikilən bu binalara məhz rayon və kəndlərdən şəhərə işləməyə gələn sakinlər üçün verilirdi. Və bu binalarda uşaq evində böyüyüb, 18 yaşı tamam olub və işlə təmir olunandan sonra bu yataqxanalarda onları evlə də təmin edirdilər. Keçmiş Sovetin dövründə tikilən bu binalarda demək olar ki, yüzlərləcə insanlar yaşayır. Bu insanlar ki, ev növbəsindədir. Və bu binalarda zavod və fabriklərdə işləyən şəxslərdir. Bu binaların təmiri keçmiş icra başçısı tərəfindən təmir olunmalıydı. Nədənsə təmir olunmadı, yalnız dam örtüyü dəyişirildi. Özünü bilirəm, burada sakinlər özləri kommunal xidməti demək olar ki, öz hesablarına çəkirlər. Sudur, kanalizasiyadır, hər birini bunlar öz hesablarına çəkiblər. Və bu binalarda demək olar ki, kanalizasiya çox bir bərbat haldadır. İyidən durmaq qeyri-mümkündür. Dırnaqarası demokratik bir dövlətdə yaşayırıq və bu yataqxanaların təmiri üçün keçmiş icra başçısının vaxtında, Elmar Vəliyevin vaxtında pul ayrılmışdı. Amma nədənsə bu yataqxanalar təmir olunmadı, dam örtüyü dəyişirildi. Və burada yaşayan şəxslər əfsuslar olsun ki, 30 ildən artıqdır ki, bax bu palçığın içində və belə bir şəraitsiz bir yerdə yaşamalıdırlar. Həm iyi, yayda siz təsəvvürünüzə ki, iyidən durmaq olmur. Qışda da bu palçığın və bu kələkötür yolların əlindən durmaq olmur. Və bu da yetməmiş kimi bu yataqxanalarda bəzi dırnaq arası insanlar da yaşayır ki, burada yaşayan ailələr var. Məcburiyyət qarşısında bu ailələr burada bir otaqlı və ya iki otaqlı evlərdə yaşamalı olurlar. İnandırım, o qədər küfünəti ilənir ki, yaxınlaşıb heç bir yeri tam çəkə bilmirəm. Bax, kanalizasiyadır. Kanalizasiyanın daşıması nəticəsində bax, belə bir iyrənc və qoxulu bir iylər var və çox bir bərbatdır. Yine iyidən tam danışa da bilmirəm. Və burada yaşayan insanlar necə nə cür yaşayır onu da deyə bilmərəm. Çox qoxulu, kanalizasiya xətləri yenə çox demək olar ki, qırıldığı üçün təsəvvürünüzə gətirin ki, bu kanalizasiya xətti qırılıb və bütün hamısı axıb. Eşiyyət dökülür. Və burada yaşayan insanlar təsəvvürünüzə gətirin də bir ailənin bir 6-4 üzvü varsa bir otaqda və otaqda həm yeyirlər, həm içirlər, həm yatırlar. Mən iyidən içəri daxil ola bilmirəm ki, içərini də çəkim. Və bu insanların demək olar ki, icra hakimiyyəti nümayəndələri gəlib bu insanların kimliklərini alıb və adlarını yazıb. Deyilənə görə nə vaxtsa bunlara ev növbəsi veriləcək, amma nə vaxtsa hələ dəqiq bilinmir. Nə vaxtsa verilməsinə baxmayaraq, bu insanlar hələ də bax, bu zirzəmilərdə, iyili qoxulu bir zirzəmilərdə yaşamalıdırlar. Mən çox içəri daxil ola bilmirəm, çünki içi çox bərbat haldadır. Burada nə qədər də yaşayırsan? Burada nə qədər də yaşayırsan? İyidə nə qədər dura bilsən burada? İyi çox pis bərbat haldadır, eləmi? İstəyirsən ki, şey eviniz olsun. Bu da Azərbaycanın gələcəyin əsgəri. Yataqxanada böyüyür və gördüyünüz kimi şəraitsiz bir yerdə böyüyür və bu kommunal xəttinin qırılıb kommunalın çölə axması demək olar ki, iyiyə qoxuya səbəb olur. Bəli, kasıblar belə bir yerdə yaşasın, vətəni qorusun. Yəqin ki, məmurlar da öz ciblərinin doldursun.